Postmüharibə dövrünün bir sıra təhdidlərini, xidmətin xüsusiyyətlərini, qulluq və sosial məişət şəraitinin mürəkkəbliyini nəzərə alaraq Müdafiə Nazirinin müvafiq əmrinə əsasən hərbi qulluqçuların vəzifə maaşlarına müddətli əlavələr müəyyən edilib. Bu barədə Oxu24 kama cavab olaraq Müdafiə Nazirliyindən məlumat verilib. Əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhəddində və Azərbaycanın Qarabağ bölgəsində Rusiya Federasiyası sülh məramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçuların vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbiçilərin vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunub. Qeyd edək ki, əmr cari ilin yanvar və fevral ayları üçün ödəniləcək pul təminatına da şamil edilir məlumatda qeyd olunub. Allah əsgərlərimizi qorusun.